Alo, təcil yardımdır. Qarqarı, buyurun. Qardaş, burada bir nəfər yerdə yatır, deyən ölübdür. Dəyək bilirsiniz ölüb. Qardaş, valla bilmirəm, gözünü yumuqdur, nəbzi zədə atmır, yəqin ölübdür bu burada. Qardaş, yox, sən bir dənə onu dəyəkləşdirin, gör ölüb yoxsa yox. Hə, qardaş, onda bir dəqiqə xəttə gözünün zəhmət olmasa. Qardaş, xəttəsiz? Bəl, xəttəyim. Hə, indi dəqiqləşdirdim, öldücək.